Qarabağ-Xəzər-Lənkəran görüşünü prinsipial edən bir neçə məqam var idi. Bunlardan ən başlıcası Rasim Karaamil idi. Belə ki, Türkiyəli mütəxəssis ölkəmizə ilk gəlişində məhz Cənub klubuna gümüş medal qazandırmışdı. İndiyə qədər Karanın Asəlim Mircavadovun baş məşqçisi olduğu Kanadalarla qarşılaşmalarında bir dənə də olsun qələbəsi yox idi. Xüsusən 2005-ci ildə Neftçi ilə Qızıl oyundakı məğlubiyyəti yəqin ki, Kara yaddan çıxarmış deyildi. Məhz bu səbəbdən də Qarabağın çempionu ciddi müqavimət göstərəcəyi güman edilirdi. Ancaq onların hesabı belə erkən açacaqlarını heç kim gözləmirdi. Artıq 4-cü dəqiqədə meydan sahibləri rəqibin qapısına yol tapdılar. Uzun ötürmədən sonra Vaqif Cavadov cərimə meydançasına daxil olaraq qapının yaxın küncünü dəqiq nişan aldı. Bu zaman Lənkəran təmsilçisinin müdafiəçisi Konstantin Canbazov da Cavadovu nəzarətsiz qoymalı kobud səhvə yol verdi. Xəzər Lənkəran ilk qolun şokundan ayrılmamış, tezliklə ikinci dəfə oyuna mərkəzdən başlamağa məcbur oldu. Bu dəfə qapı qarşısında yaranan qarşılıqlı nəticəsində Zaur Həşimov topu tora göndərməyi bacardı. Yeri gəlmişkən Zaur birinci dövrədə Xəzər Lənkəran şərəfini qoruduğundan həm də keçmiş komandasını cəzalandırdı. Bu qoldan sonra müdafiə xəttində Canbazovun bərbad oyununu görən Ağasəlim Mircavadov onu braziliyalı Denislə əvəzlədi. İki yarının sonlarına doğru üstünlüyü ələ alan Cənub klubu nə qədər çalışsa da qol vura bilmədi. Ardıcıl iki dəfə Rəşad Abdullayev qapıya doğru zərbə indirsə də əvvəlcə Fərhad Vəliyev yaxşı oynadı. Sonrakı zərbədə isə dəqiqlik çatışmadı. İki yarının sonlarında Nadir Nəbiyevin də meydana çıxması Xəzər Lənkərana kömək etmədi. İkinci hissədə də görüşün ssenarisi dəyişmədi. Oyunu əsasən müdafiədən quran Qarabağ əks hücumlara bel bağlayırdı. Xəzər Lənkəran isə meydanda dönüş yarada bilmirdi. Həmin gün doğrudan da çempionun əsə olmuşdu. Futbolçular adi vəziyyətlərdə belə səhv edir, xətlər arası əlaqəni təmin edə bilmirdilər. İkinci hissədə Mircavadovun yetirmələrinin əldə etdikləri ən real qol şansı Fərhad Vəliyevə görə yarandı. Hakim Rövşən Əhmədov qalkıberin topu əlində 6 saniyədən çox saxladığına görə sərbəst zərbə təyin etdi. Ancaq bu standart vəziyyətdən də bir şey çıxmadı. Nəticədə Birlik Kubokunun son qalibi ikinci dövrədə növbəti uğursuzluğa düçar oldu. Karvanla heçəcədən sonra Cənublar Qarabağa məğlub oldular.